Salam, xoş gəlmisiniz. Kömək lazımdır? Yo, burada. Yo, yox da. Biletimdən qalmadı. Xanım, bilet verəyirsə Əmrənin konsertinə. 2 dənə verin. Buyurun. Pulun kassı ödəyərsiz. Çox sağ olun. Əmrənin konsertinə bilet. Əmrənin konsertinə bilet. Əmrənin konsertinə lezma, dəsmal. Əmrənin konsertinə dəsmal, lezma. Xanım, Əmrənin konsertinə bilet almışsınız. Almışam, almışam. Lezma ilə dəsmal da götürün. Mütləqdir. Bilmirəm lezma ilə dəsmal. Göstərim də. Əmrənin oxuyur. Sənsiz ben nəfəs alamam. Lezma. Buralarda heç duramam. Yavrum sendin. Salamam. Mütlaklık pasta diyor diyorsun. Emrah kanser. Ben sizi tebrik ediyorum. Sizin kızınız olacak. Ne? Kızınız olacak. Kız? Evet. Doktor kız üç tane kızımız var ya bizim. Kızıma oğlan istiyorum doktor. Hayır şeyle. Hürmet edin. Şu oğlan. Ne dedi ya? Övrat seçim koma hoş geldiniz. Zähmet olmasa seçiminizi. Seçtiğiniz subyekt oğlan. Seçiminiz kabul olundu. Tebrik ederim. Sizin oğlunuz olacak. Tebrik ederim. Sizin oğlunuz olacak. Çok sağ olun. Hoş gördük hər birinizi, dəyərli izləyicilərimiz. Dünənləri biz möhtəşəm bir sərginin açılışındaydıq. Bu əsrarəngiz əsərləri yaradan şəxs hal-hazırda bizim yanımızdadır, Nizami Həsənli. İstəyərdik ki, Nizami müəllimlə bu dünənki sərgi haqqında, oradakı əsərlər haqqında bir ətraflı məlumat əldə edək. Hoş gördük sizi, Nizami müəllim. Dünən mən sizin sərginizdə özüm bilavasitə iştirak eləmişəm və o yaratdığınız əsərləri bir-bir gözdən keçirmişəm. Doğrudan möhtəşəm əsərlərdir. Mən sizi təbrik edirəm. Belə bir sual yaranır beynimdə ki, yəqin ki, bu əsərləri yaratmaq sizdə xeyli bir vaxt aparıb. Çünki elə əsərlərdir ki, onlar 1-2 günün içində araya ərsəyə gələn əsərlər deyil. Bu haqda zəhmət olmasa? Bilirsiniz. Bilirik. Əlbəttə ki, bilirik. Bilirik ki, bu əsərləri yaratmaq xeyli bir vaxt aparır. Bəli, çox zaman lazımdır. Orada bir əsər var idi, o mənim diqqətimi çox çəkdi. Oğlanla qızın silueti bir vəhdət təşkil edirdi. Ona mən bir yalan olmasın, əziz izləyicilərimiz, bəlkə bir 15 dəqiqə dayanıb yalnız o rəsm əsərinə baxmışam. Mən başa düşmək istirdim ki, Nizami müəllim o əsərlə bizlərə nələri çatdırmaq istəyir, nələri söyləmək istəyir. Ümumiyyətcə, Nizami müəllim, qız və oğlan silueti olan yerdə əlbəttə ki, sevgi hissləri araya ərsəyə gəlir. Bu sevgi hissi Nizami müəllim üçün nə deməkdir? Nizami müəllimin sevgi dünyası. Necədir? Bunu 2 kəlmə ilə, 3 kəlmə ilə tamaşaçılarınıza necə izah eləyə bilərdiniz? Mən bir rəssam kimi... Siz bir rəssam kimi çox gözəl çatdırmışdınız onu izləyicilərimizə. Mən deyə bilərəm ki, mən əgər bir jurnalist kimi o əsərə 15 dəqiqə gözümü çəkmədən baxmışamsa, demək ki, o əsərdə nəsə var. Və inandırım sizi ki, mənim qədər o sərgidə iştirak edən bütün izləyicilər o əsərə, o rəsm əsərinə valih olmuşlar. Gələcək planlarınız nədir? Gələcək sərginiz nə vaxta gözlənilir? Biz... Siz yəqin ki, gələcək sərginizi bir neçə ildən sonraya planlaşdırırsınız. Çünki bu cür əsərləri bir aya, iki aya yarada bilməzsiniz. Düzdür, Nizami müəllim? Bir-iki ildən sonra, əziz izləyicilərimiz, biz... Əziz izləyicilərimiz, mənə işarə edirlər ki, artıq bizim vaxtımız bitir. Çox gözəl müsahibə verdiniz, Nizami müəllim. Ümid edirəm, tamaşaçılarınız da razı qaldı. Çox sağ olun. Sağ olun, sağ olun. Ramiz! Ramiz! Ay, Ramiz! Hə, səbi? Elə bir ki, səhv düşübə yerimiz. Sən burada olmalısan, mən orada.
Ay da, mən də deyirəm ki, səhərdən bu həkimlər məndən nə istəyirlər? Düş görüm aşağı. Gəlləm, gəlləm, sən qalq yuxarı, mən düşürəm. Səni dinlədim bunlar. Salam əleyküm, xoş gəlmişsiniz. Valideynləriniz hanı? Yoxdular. Ay qardaş, mən yuxarıdan gəlmişəm, yemək gətir, tez ol. Oldu mən, oldu. Buyurun, bu da sizin yemək, dadlı, salatımız. Həh. Ay qardaş, mən yuxarıdan gəlmişəm, normal yemək gətir. Xoş gəlmişəm. Buyurun müəllim. Yəqin ki, bu yemək daha sizin xoşunuza gələcək. Amma sən nə dedin? Mən yuxarıdan gəlmişəm. Nə təpələ qoyun sən? Mən çox üzr istəyirəm. Belə yuxarı-yuxarı deyirsən. Bu kimin oğlusan, ey sən? Kimlərdənsən, başa düşmədim. Mən kimin adamıyam? Atam, anam yuxarıda yemək yer. Mən də gəlmişəm yemək yeməyə. Qoyaram! Bu bayaqdan nədir, hə? Ala, çörək yiyin, qarşıya lavaş yiyin. Oyna lavaşınla. Doktor, salam, mələyküm. Salam, salam. Necəsiz? Deyin, yoldaşınıza gəlsin. Yox, ya bilirsiniz mənə əslində. Əşi, mən bilirəm, siz kişilər həmişə həyat yoldaşınıza görə narahat olursunuz. Narahat olmayın, heç nə incitməyəcək, heç nə bilinməyəcək. Deyin, gəlsin, yox. Ay, yoldaşımı gətirməmişim, özüm gəlmişəm. Həli, həli. Mən gəlmişəm, üzümü təraş edeyim. Elə yerdə işləyirəm ki, mən orada gəlir, hər gün üzüm qırxılı olsun. Hə, bu sanıyım mən? Əmələ gələr, əmələ gələr. Gör, nəsə eləmişsiniz üzvü zəvmiyyətcə? Qabaqları lipüsqə eləmişəm də, sən də mənə bacım. Mən neyim? Lipüsqə eləyirdim, öldürürdüm. Gedib o dünyanı görürdüm, gəlirdim. Hə, başıma da elə gələr ki, canım qarşı. Yaxşı, yaxşı. Gəlir, lütfən. Ələdə, ələdə. Ələdə, qəşəngdir. Tam oturdu əynimizə. Qəşəndir, hə? Ramiz, necədir? Yaxşıdır, yaxşıdır, mənim xoşum gəldi. Bu maldan yoxdur özdə bizdə. Yox, qəşəndir, qəşəndir. Bu mal. Bu az, səsi çox xoşuma gəldi. Əladır, hə? Hər tərəfli, belə ürəyimcədir. Hə. Çox qəşəndir. Yaraşır. Əladır, əladır. Qəşəndir. Belə... Siz də baxın da, görün necədir, yaraşır, yüksək olur, uzunluğu, belə duruşu. Yaraşır, pis döv, yaxşıdır. Belə biraz elə bir ki, nəsə bir təyər bağlandı, yox? Niyə? Nəsə bir yoxsa... Hələ, pis göstərir. Yox, yox, yaxşıdır, yenə də yaxşıdır. Biraz elə bir dolğundur, elə bir yaxşı oturmadı. Bax, yenə də nə bilim, nəsə gözümə mənim də oturmadı, elə bir ki, nəsə xoşum gəlmədi. Başqaları da var, onlara baxar. Nəsə xoşuma gəlmədi, bir-biraz dolğun göstərdi sizə elə bir. Nəsə dolğun qalır. Tam açma deyəmədi, elə bir ki, bir balaca sizin əyin üzə deyil. Yox, yox, nəsə xoşum gəlmədi. O tərəfdə də var idi, gedə onlara baxar. Aleyküm, Elnar, ulduzumuz. Necəsən, hə? Bir dənə məcnun oxumusan, patlatmısan, yəni yerə göyə sığmırsan, hə? Amma bir şey yadında saxla ki, bir şey. Sən Elnar Xəlilov yox, ha? Bax, elə mən səviş, sənə atval deyirəm bugünlə, bildin? Bundan sonra mənə nə zəng eləmək, nə mənim arxamca gəlmək, ay, Sevaya zəng vurum, Firuziyə zəng vurum, səviş ardadır görəsən. Elə şeylər yoxdur, ya, qutardı. Bildin, ulduzsan, ulduzsan, nə sən, kimsə, mənə üçün fərqi yoxdur, bildin? Sən Elnar yox, mən sən atval deyirəm, bildin? Bunu bilə, ha? Ulduzdur bu. Belə şey yoxdur, ya. Mənə baxır, da çəkdin, əməllə çəkmirsən, sən can baxın. Əla, Instagram-a yüklücə baxsadacaq, ey! Ey, ey, gördük də follow edin, qazanım mən səhəm. Yəni, başa düşürəm, Allah rəhmət eləsin. Can, nizi, prosta xanım, indi həyat da davam edir. Yəni, siz gözəl xanımsınız. Yəni, başa düşürəm, indi hər şey olur da həyatda. Yox, ay, yox, ay, Allah rəhmət eləsin. Ay, nizi. Can, can, nizamiydi, qəşəndə. Necə eləyəcəm, tamam, yəni narahat olmur. Həyat davam edir, gözəl xanımsınız, cavan xanımsınız. İndi
Mən sizə hər cür dəstək göstərməyə hazıram. Bax, bu mənim nömrəmdir. Zəng edin, mənə mütləq oturaq. Gün, axşam neymiş? Hə, başa düşürəm, axşam məşğulsuz. Amma başa düşürəm, gəlin mərhumu, indi qırxınız adını yola verək, kömək edin. Oturaq bir, danışaq. Sizin bir aylık hastalık vərəqəviz. Bir ay işe çıkmadan evde oturup dincələ bilərsiniz. Çok sağ olun. Çok sağ olun doktor. Buyurun. Bu da sizin uşağınızın atistatı. Bugündən sizin evladınız bizim məktəbi bitirib institutə daxil ola bilər. Çok sağ olun. Çok sağ olun. Sağ olun. Səbir! Səbiz! Hə, aynıcı. Necəsən? Yaxşıyam. Qız deyə oğlan? Qız deyə aynıcı. Qız? Nə qədər olar, qız, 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 elə hər dəfə gələm, qız olur. Yan bir dənə diqqətlə baxım, yan. Aynıcı, oğlan imiş, oğlan imiş. Hə, demə odur, diqqətlə baxım, oğlan da oğlan. Lazım da mənə belə oğlan. Salam, mələkim xanım. Salam, salam. Uşaq üçün qayışlar var sizdə? Var, var. Buradan seçə bilərsiniz. Baxın, görün hansı rahatdır ona, hansı bağlanır. Bu qayışlar yaxşı olar, məncə. Əyninə bir dən, baxın. Əyninə ehtiyac yoxdur. Necədir bu? Belə də. Belə də? Bu, xoşuna gəlmədi. Bu, biraz glamurlu uşaqdır. Məncə bu yaxşı olacaq, bir dən yoxlayaq. Bu necədir? Nədir? Yaxşı. Bu da hələ xoşuna gəlmədi. Bax bu, məncə bu olacaq, keyfiyyətə görə deyirəm, hələ görünür ki, bir dənə... Necədir? Əladır. Əladır? Bunu götür ki, əladır. Gəl bura görür. Bundan sonra sən ikilərimi göstərərsən mənə. Salam atam. Mənə bax, siz tatu silirsən sən. Mənim silirəm. Tatunu silə bilirsin. Bax, görün mənə. Silə bilərsən mənə. Yaxşı, yaxşı. Hələ, hələ, silginən, silginən bu qalmış. Ana, ata, bu nə məsələdir bu? Ala, cavanlıq vaxtı eləmişəm. Ağlam vaxtında olmuyor, cavan vaxtı. Götürüb elətdirmişəm. İndi mən bunu neynəməliyəm, ata? Sildirməliyəm, başa düşür. Üstü nəyə görə deyirəm, yaxın siz... Gözəl xanım, gözəl qız, bu nə qolqada ama ata? Gözələ görə sağ ol, Cina. Gör, nə deyirəm? Mən əvvəl çox əməliyyatdan sonra qadın olmuşam. Başa düşürsən? Bu da oğludur da, indi atam. Bunu indi yox eləmək lazımdır. Burada başa düşürsən də, biz bir-birimizi yaxşı başa düşərik, əri. Bunu yox eləyək, geçsin, bu qalmasın burada. Qalmamalıdır. Bunu da yox eləyək, ondan sonra görür. Kimi işin bəzi var, ə? Siləyik, siləyik. Qalmamdır, qədər. Olmadı. Hər şey danışır, başa düşürsən hər şeyi. Hər şeydən hər, heç nə gizlətmə, heç nə saxlama. Hər şeyi deməlisən, nöqtəsinə qədər, vergününə qədər hər şeyi danış ki, bilim, hər şeyi danışmayasa başa düşürsən. Ay qız, nə olub sən, niyə qışqırırsan? Adı çək qadırdan sana, bağlıram, görmürsən, Əri, hər şeyi danışın, başa düşürsünüz, hər şeyi danışmalısınız, hər şeyi danışın. Mən şokdayam, ilk dəfədir mən belə agresiv müxbirlə rastlaşıram. Mən nə danışın bunun qarşısında, mən bilmirəm. Hər şeyi danışın, başa düşürsünüz, hər şeyi. Hər şeyi danışın, heç nə gizlətməyin, tamaşaçılarımız hər şeyi bilsin. Yaradıcılıq uğurlarınız haqqında, ətraflı tamaşaçılarımız üçün, izləyicilərimiz üçün hər şeyi danışın. Hər şeyi. Bu da mənim axıranımdır. Hər yerdə məni qoruyur. Kimək olar da? Düşdük doğadır ki, soqlar.
çok oldu elə bilir. Selamünaleyküm. Hoş geldiniz. Selam. Bize hediyeli ayakkabı lazımdır. Buyurun bakın. Ad günə gedirik tələsi deyə. Ürəyiniz hansını istəyir seçin. Buyurun. Elə niyə sən o yana mən bu yana. Taptım. Mən də taptım. Qəşəng olar, ha? Hə? Hə. Gəl, getdik. Əladır. Buyur, qardaş. Bunları? Götürürük, bunları aldıq. Bəs bunun oğlu tayları aldı. Yox, bizə belə lazımdır. Biz Elvisi Cahan ad günü gedirik. Bu da onun üçün hədiyədir. Baxanda özüm hiss elədim. Hiss elədim ki, çox baxacağım. Dünənləri biz möhtəşəm bir, yox dilim topu burada. Başa düşürsüz sevgi Nizami müəllim. Nə? Nə? Qız uşaq mı? Həkim, gülmə, da nə gülür sən? Adın Chris. Buraya vermə bunlarla. Qalınlayan yerlərim, qalınlayan qalır. Zapslar. Var? Yok yok, kalsın. Qarat bir dəsmal gətirirsən. Hala hep şey ilə eləmə, denizi. Ölmeye vurur. Allah eləməsə bu kişi xalat olsun. Kişi xalatı bu nədir? Salam atam. Ayrılma da. Nəsə eləmişsiniz üzünüzə? Heç nə eləməmişəm elə. Demədi sənə denən lipçiqə eləyirəm ağrıdır. Lipçiqə incidir. Yəmirəm Lipçiqə eləyirəm. Qabaq lipçiqə, lipçiqə. Hə, bacım sən lipçiqə eləyirdim, nə oldu sənə? Nə etdirirsən? Siz məndən öfəs alamaq. Gülmədə. Buralarda heç duramam. Mən qalsın etnə bilir. Nə qalsın? Bu nədir? Ay. Ay. Səbəb buran kimi qışqır. Ay. Siz Estoniya приехал. Сразу вот. Говори давай. Ay. Ещё быстро, давай. Ay. Ay. Ah, yaxşıdır. Ya da hə denə, nə yox? O yox, yox. Yəni, rahat olmayın. Aaa! Necədir? Əladır. Çox gözəl. Sağ olun.